Saç həkimi ilə bağlı çox suallar var. Ən çox verilən suallar qrift nədir? Qrift tükün follikuludur, tükün köküdür. Bir köklü, iki köklü, üç və daha çox köklü ola bilər. Qeyd edeyim ki, qrift nə cür çıxıbsa, neçə köklü çıxıbsa, o cür də əkirik. Onu parçalamağa heç kəsin ixtiyarı yoxdur. Nə qədər qrift əkmək olar? O verilən sahəyə baxır, əkilən sahəyə baxır. Bir dəfəyə 5000 qriftə qədər tük əkmək mümkündür. Bundan başqa saç həkimi yerli keyləşdirmə altında aparılır, tam ağrısızdır. Müddət yenə də sahədən asılı olaraq 8-12 saat müddətinə davam edə bilər. Əgər bir daha çox verilən suallardan biri garantiya varmı? Biz əgər pasiyenti hansı ki həkimdən əvvəl müayinə eləyirik, müayinə eləyib saç həkiminə götürmüşüksə, bu artıq bizim garantiyamız deməkdir.